Bu gün onun 65 yaşı tamam olur. Vətəni yalnız öz canından əziz tutanlar əbədiyyətə qovuşa bilir. Əbədiyyət dastanı yazmaq da hər igidin tale yazısı ola bilmir. O adı varlığı ilə əbədiyyət dastanını yazmağı bacardı. Söhbət Azərbaycanın milli qəhrəmanlarından olan Əliyar Əliyevdən gedir. Sərhəddə keçdi vurursuz, sərhəddə keçdi vurursuz. Birinci Qarabağ müharibəsi başlayanda könüllü olaraq Azərbaycan silahlı qüvvələrinin sırasına qoşulan Əliyar Əliyev əvvəlcə taborun kəşfiyyat bölməsinin komandiri, sonra tabor komandirinin təchizat üzrə müavini təyin edilir. 1992-ci il sentyabrın 30-unda Laçın rayonu istiqamətində döyüşə rəhbərlik edərək həmin ilin payızında 40 könüllü döyüşçü ilə birlikdə işğal altındakı Laçının 40-a dək kəndini 4 gün ərzində erməni işğalçılarından təmizləyir. Döyüşən uşaqlar söhbət edirlər ki, harda Əliyar müəllim varsa bilirdi ki, bizə güllə deməyəcək. Belə bir onlarda təsəvvür yaranmışdı, elə bir inam yaranmışdı. 28 il sonra ilk dəfə doğmaları onu Qəzyan kəndindəki məzarı başında andı. Onlar kənd qəbristanlığında əvvəlcə babalarının məzarını ziyarət etdi, daha sonra Əliyar Əliyev və onun dostu, silahdaşı Əlisadət Ağayevin məzarı ziyarət olundu. Hara gedibsə, hansı döyüşə gedibsə Əliyar, orada müvəffəqiyyətlə, yəni qələbə ilə qayıdıb. Milli qəhrəmanın övladı və onun döyüş yolunu davam etdirən Emin Əliyev 2001-ci ildə hüquq fakültəsini bitirsə də, könüllü olaraq ordu sıralarına qoşulub, atasının yolunu davam etdirmək üçün vətənin keşiyində dayanıb. 2020-ci ildə erməni təxribatına qarşı ordumuzun başlatdığı dəmir yumruq əməliyyatında iştirak edib və düşməndən qisasını alıb. Atası şəhid olan zaman 11 yaşında olan Emin Əliyev də atası barədə qürurla danışaraq bildirir ki, bütün rayon cəmaatı da elə bir əhval-ruhiyyə var idi ki, məsələn, ermənilər yazı düzünə və yaxud da top ağaca harasa hücuma keçirlər. Ama Əliyar Əliyev hamının gözü Əliyar Əliyev axtardı. Ama Əliyar müəllimin maşını görsəndib, soxtardı. Deməli, ermənilər məhv olacaqdı. Hər şey bu dəqiqə darmadağın olacaqdı və öz qaydasına düşəcəkdi. Bugün ermənilərin vaxtı ilə işğal etdikləri Azərbaycan torpaqları azaddır. O cümlədən Əliyarın doğulduğu Qubadlıda. Qardaşımla fəxr eləyirəm. Fəxr eləyirəm ki, mənim elə bir qardaşım var. Emin Babayev, Nüşabə Hidayət qızı, Space, Qubadlı.